Zaqatala rayon icra hakimiyyətinin başçısı Mübariz Əhmədzadə növbəti səyyar görüş çərçivəsində Aşağı Tala və Suvagil kəndlərində olub, sakinlərin problemlərini dinləyib. Görüşlərdə başçı əvvəlcə ölkədə, o cümlədən Zaqatalada qeyri-neft sektorunun inkişafı sayəsində həyata keçirilən zəruri tədbirlərdən danışıb. Səyyar görüşdə sakinlərin əsas çətinlikləri, həllini gözləyən məsələlərdən də danışılıb. Aşağı Tala kənd sakinlərini narahat edən içməli su problemi də icra hakimiyyəti başçısının diqqətinə çatdırılıb. Həmçinin gələcəkdə sel kimi problemlərlə üzləşmək üçün çay yataqlarının təmizlənməsi, çay ətrafı bəndlərin möhkəmləndirilməsi və yeni bəndlərin salınması kimi təkliflər də irəli sürülüb. Suvagil kənd sakinləri ilə keçirilən görüşdə də 1952-ci ildə salınan bu kənddə görülən abadlıq quruculuq işləri qeyd edilib, görüləcək işlərə diqqət çəkilib. Qoyunçuluqla məşğul olan təsərrüfat sahiblərinin qışlaq ərazisi kimi istifadə etdikləri Acınohur düzündə əkin sahələrinin aparılmasının yaratdığı çətinliklər vurğulanıb. Sakinlər həmçinin yeni arteziyan quyusunun qazılması, kəndin mavi yanacaqla təmin edilməsi, alternativ yanacaq kimi hazırda sakinlərin istifadə etdikləri odunla təminat, yeni təsərrüfatlar üçün həyatyanı sahələrin ayrılması kimi vacib məsələləri qeyd ediblər. Görüşlərdə problemlərin həlli üçün aidiyyatı qurumlara göstərişlər verilib.